Değerli dostlar, her birinizi hoş gördük. Yine de kadr arkası verilişinden sizin konağınızı, konağımız da Ali Mustafa'dır, Demokratik Dəyişim Partiyasının sədri. Hoş gəlmişsiniz Ali Bey. Hoş gördük Səbun Bey. Regiondan yenə danışaq, bəzi o sirlərdən danışaq. Siz mənim ən yaxşı müsahiblərimdənsiniz. Ona görə elə birbaşa mətləbə keçib İranla bağlı fikirlərinizi bilmək istəyərdim. Təşəkkür edirəm. İran bildiğimiz kimi bugün dünyanın kaynar regionlarından biridir. Hem daxilde kifayet kadar ciddi çatışmalar var, hem de İran'ın komşularla münasibetinde çok ciddi narazılıklar var. İran'ın demiyorlar ki hem daxili hem xarici kaynayır. Bence bu təsadüfi değil. Bu her bir şey qayıdır. Rejim, İran rejimi, bugünkü İran rejimi, indi Fars rejimi, Tehran rejimi adını ne istəyirsiniz qoyaq. Yəni keçəkdə bir rejimdir. Bu rejim din adı altında gəldi İrana. Amma belə deyək, o məşhur bir ifadə var. Deyir ki, İran bu mollalar hakimiyyətə gələndən sonra İslamlaşmadı. İslam İranlaşdı. Həqiqətən İslam'a bunlar tamam fərqli bir deyərdim ki boyut verdiler, tamam fərqli bir dizayn verdiler. Düzdür, ona bir İranda yani tarixən olubdu şiəlik. Bunu şiəlik məhzəbi formasında təqdim eləməyə çalışdılar. Əslində bunun şiəlik məhzəbi ilə də əlaqəsi yox idi. O Fars milli maraqlarının və əlbəttə o həmin mollaları hakimiyyətə gətirən güclərin maraqları ilə uzlaşmış hibridi idi və bu din formasında təzahür edirdi. Nə demək istəyirəm? Yəni İran molla rejimi hakimiyyətə gəldiyi bir gündən onun əsas hədəfində olan İslam ölkələri oldu. Və düzdür, burada daha çox bir növ o dini ehkamlar da rol oynuyor. Yəni İslamın içində daim bir şiələrin adətən belə deyək də müxalifətdə olma doktrinləri var. Yəni o şans verir. Çünki bunlar daha çox deyək əhalini müdafiə edirlər. Orada Ömər var, Əbubəkir var, Osman var. Yəni rəqiblər var, düşmənlər var və düşmənlər də qıraqda deyil, içəridədir. Yəni bu doktrin imkan verir ki, bunlar İslam ölkələri ilə vuruşanda əsasları var ki, yəni biz gedirik deyək ki, sünnilərlə vuruşuruq, Ömərin davamçıları ilə, Osmanın davamçıları ilə Əbu Bəkirlə və s. Amma gerçək bu, yəni görüntü budur. Gerçək niyyət nədir? Gerçək niyyət mən düşünürəm ki, əslində İslam ölkələrinin birliyinə, İslamın birliyinə daim təhdid olmaq, daim orada fitnə fəsad çıxartmaq və imkan olarsa bu və digər formada bu coğrafiyanın o böyük Orta Doğu projesinin irəliləməsində bir rol almaq və təsadüfi deyil. İraq dağılır, darmadağın olur, orada İran güclənir və İran var. Suriya dağılır, orada İran var. Liviya dağılır, yəqin ki orada da var. Və demək olar ki, indi baxırıq əksər ərəb ölkələrində, yəni bir növ sanki Fələstinin özündə. Fələstində var. Məsələn, deyək ki, Livanda bunlar Hizbullahını yaratdılar, İraqda Həşbi Şabini yaratdılar. İndi bir çox ərəb ölkələrində, İslam ölkələrində Zeynəbun var, nə bilim Hüseynün var, müxtəlif. Yəni bu müqəddəs ad altında manipulyasiya var. Bunlar özlərinin o silahlı, hərbi siyasi bir növ belə deyək də çətələrini bax bu müqəddəs misyonerlik adı altında yaradılar, amma əslində gerçəklik ondan ibarətdir ki, həmin ölkələrdəki nizam dağılır. Ölkələrin məsələn Suriya nə gündədir, darmadağın olub. İraq özü nə gündədir, bərbad gündə. Yəni İran demək olar ki, İşi gücü bu İslam aləmini dağıtmaqla, qarışdırmaqla məşğul idi. İndi Allah təala bu gün artıq İranın özünü qarışdırır. Bir sual çıxır ortaya. Bizdə İran pərəstləri çoxdur. Təbii ki, o daha çox fonda şiəlik gedir. Amma heç də hamısı İranın agenti deyil. Təbii. Gəncədən tutmuş gəlib bölgələrinə qədər, Bakı kəndləri, müxtəlif rayonlarda. Demək olar ki, az qala hər rayonda o cür var. Və bu, həmin o şiəlik xətti ilə İrana bağlı olanlar anlamır mı ki, İran məsələn Ermənistana kömək edir? Yəni biri var da oradan İranın agenti olasan, onların bildiyim xəttinə xidmət edirsən. Amma bir də var deyirsən Şiə qardaşlarımızdır filan. Və sonra da heç görəsən bir irad bildirən olubdumu ki,
Yaxşı, işləyəsənsə Qarabağda, Şuşada, Ağdamda bu məscidləri ən azı təmir edə bilərdi. Bizə deyərdik, baxın, doğrudan da ən azı orada donuzlar olduğuna görə bir etiraz bildirərdi, filan edərdi. Tikinti materialı gətirirlər orada, hətta səngərlərin qazılmasında da İranın rolu oldu. Amma ən az onu edib gözdən pərdə asmaq istəyərdilər. Amma niyə bunu eləmədilər? Axı burada dinlə bağlı, İrana bağlı olan, quma bağlı olan, əhvaza bağlı olan adamlar var. Onlar bunu niyə anlaya bilmir, yoxsa mən yanlış düşünürəm? Ya, burada İran xüsusi xidmət orqanları kifayət qədər çalışırlar ki, peşəkar işləsinlər. Bunlar iz vermədən, insanları bir növ ayıtmadan, çox səliqəli formada işləyirlər. Hətta mən məsələn bu yaxınlarda izlədim, Gürcüstanda onları necə işləyirlər, nə qədər mütəşəkkil işləyirlər. Artıq orada bir növ cəmiyyətin içində girirlər, təbliğatla, təşviqatla. Gürcüstandakı Azərbaycanlılar. Bəli, Gürcüstandakı Azərbaycanlılar artıq kifayət qədər ciddi iş aparıblar və hətta elə anlaşma, o, məsələn mən o şey verilişə baxandan sonra belə qənaətə gəldim ki, sanki İran orada burdan daha güclü işləyib. Daha çox. Yəni bunlar müxtəlif o dini təbliğatla tərəfdarlarını yaradıblar. Öncə insanlara xoş gələn şeyləri deyirlər, ümumi maraqları tapırlar. Yəni insanlar nə ilə əl almaq olar, hansı doktrinlərdən, hansı mesajlarından daha çox insanların belə də qəlbinə girmək olar, könlünə oxşamaq olar. Yəni bunu tapırlar və bu cür işləyirlər. Əlbəttə, indi sonra zaman-zaman yəqin ki, bir köynək yaxın olan o əlamanlarını da yetişdirirlər. İndi onları birisini İrana deyək ki, oxumağa göndərirlər, müalicəyə göndərirlər, müxtəlif maddi, mənəvi bağlılıqlarla, yəni bu on illərlə gedən prosesdir. Yəni bu çox sadə deyil. Kifayət qədər, yəni burada bunun arxasında bir dövlət ağlı var, bir dövlət gücü var, dövlətin maliyyəsi var. Bütün bunların hamısı var, amma Azərbaycanda əlbəttə mən o qənaətdəyəm ki, həqiqətən də bizim də İrana belə də simpatiyası olan insanların bəlkə böyük bir hissəsində artıq bir şok yaşanır. Yəni səmimi olaraq inananların, mən əminəm ki, indi artıq əhəmiyyətli bir hissəsi xüsusilə bu erməni-Azərbaycan münaqişəsi üzərindən başa düşdülər ki, bu İranın münasibəti İslam həmrəliyindən çox sırf milli maraqlara bağlıdır, dövlət maraqlarına bağlıdır və bu milli maraqların içərisində Azərbaycan türkləri yoxdur, İran türkləri yoxdur. İndi orada ola bilsin, yalnız o farsların milli maraqlarına xidmət edir. Amma biraz dərinə də gedəndə görsən ki, əslində bugün İran rejiminin siyasəti heç o fars milli maraqlarına da xidmət etmir. O daha çox bu rejimi hakimiyyətə gətirən güclərin maraqlarına xidmət edir. Və burada nədir niyyət? Ölkənin sərvətlərini bir formada əhəmiyyətli bir hissəsini çapıb talayıb o deyək ki, göndərmək, vermək, ağalarına vermək. Qalan bir hissəsi ilə də İslam ölkələrində müxtəlif dəstələr yaratmaq, dağıdıcı, pozucu fəaliyyəti təmin etmək üçün maliyyəni ora yönətmək, orada xərcləmək. Və təsəvvür edin ki, bugün artıq çox qəribədir. Hətta bu proses o qədər dərinə gedib ki, artıq geriyə qayıdış başlayıb. Yəni İraqda bu İraq o qədər çox işlədi, o qədər çox çalışdı ki, artıq İraqın özündə bir İrana qarşı artıq bir kin güdürək nifrət yaranıb. Deyək ki, Livanın özündə, yəni bu uzun illərdə, on illiklərlə orada deyək ki, onların Hizbullahla əməkdaşlığı falan artıq Hizbullah özü bunlara qarşı çıxır. İraqın özündə artıq Şiələr İrana qarşı çıxır. Yəni sanki bir növ iyrəndirdilər. Sanki bunların o gerçək mahiyyəti, fitnəkarlığı, saxtakarlığı ortaya çıxdı. İş baxışda dini misyoner kimi görsənən bir fəaliyyət sonda əslində İslam dinini parçalayan, dağıdan, bölücü bir fəaliyyətin olması o insanları aydınlaşdı və indi həmin tövrükdə sanki İran, məsələn, Səudiyyədə həmin məsələ var, Qətərdə həmin məsələ var, Livanda həmin məsələ var. Yəni əksər artıq İslam ölkələri İranı bir növ rəqib kimi, düşmən kimi görməyə başlayıb, dərk etməyə başlayıb və eyni prosesi Azərbaycan cəmiyyətdə görür. Xüsusilə bu son, deyək ki, bu konsulluq artıq son dərəcə açıq bir mesajı idi. Yəni, qafanda. Bəli, qafanda deməli, aparır, konsul açır və açıq mesaj verir ki, ermənilərə ki, biz sizi qoruyacaq Azərbaycanlardan. Biz Azərbaycan dövlətini qoymayacaq irəliləsin, biz sizi gəlmişik, müdafiə eləməyə gəlmişik. Və bütün varlığı ilə də deyək ki, o dəhlizin əleyhinə danışır, sərhədlərin dəyişməzliyindən danışır. Hərçənd o dəhlizin açılması o bir kommunikasiyadır, da bir yoldur, oradan bir dəmir yolu gedəcək, bir quru yolu gedəcək, o sərhəd dəyişmir. O bir, sadəcə o Azərbaycanla Naxçıvan arası yoxdur. 30 ildir o boyda Naxçıvan Azərbaycanla demiyor, yalnız hava yolu ilə əlaqə saxlaya bilirik. Tez-tez də deyir ki, üçüncü bir dövlətin bura müdaxiləsinə imkan verməli.
Kimi nəzərdə tutur sizcə? Aydın məsələdir ki, bu üçüncü dövlətlə əslində bu ermənilərə elədiyi bu fədakarlığı, canfəşanlığı örtbasdır eləmək istəyir. Ona bir xəyali düşmən lazımdır. İnandırmaq lazımdır ki, kiməsə qarşı bunu edir. Amma burada heç kim yoxdur. Burada Azərbaycan və Ermənistan var. Haqsız Ermənistan var. 30 ildir torpaqları işğal olunan bir müsəlman Azərbaycan dövləti var. Hansı ki onun ərazisinin 20% 30 ildə tutulubdur. Ermənilərə bir dəfə də olsun İran nə bir nota veribdir, nə etiraz edib. Əksinə gəlib Qarabağda ermənilərin bir yerdə deyək ki, narkotikanı becəribdir. Onlarla orada ticarət edibdir. O torpaqları da orada ermənilər üçün istehkamlar tikibdir. Ya bizə də çadır göndərir. Yo, təbii orada çalışıb iki başda oynayıb. İndi yardım da olubdu. Vaxtilə qaçqınlara da yardım edirdi. Düzdür, qaçqınlara yardım edilən dövrdə sonradan bəlli oldu ki, əslində orada yenə orada insanları əl almağa, verbovk eləməyə çalışırlar və yəqin ki, biraz elə ona da nail oldular, eləmişdilər də. Yəni bütün hallarda siyasi niyyətlər olub. Səmimi İslam dəyərlərinə bağlılıq olmuyor, bir müsəlman həmrəyliyi olmuyor və indi artıq bu, deyək ki, Ermənistanla son münasibətlərdə Azərbaycan bunu gördü. Və Azərbaycanın içindəki o İrana bağlı olan, yaxud da İranı simpatiyası olan, yalnız dini deyək ki, amac üzərindən yəni sevən insanlar da bunu gördülər və mən inanıram ki, hətta Şeyxin özü belə etiraz elədi. Yəni, bu artıq deməli, çox ciddi bir proses baş verir. İndi qalır o daha ciddi şəkildə İrana bağlı olanlar, o şəbəkələr. İndi şəbəkələr də yavaş-yavaş ifşa olunur. Əslində, i̇fşa olunur, özdə hamısının siyasi var. Və yəqin. Əlbəy, hazırda İranda baş verənlərin davamlı olacağını düşünəkmi? Təbii, İranda əslində geri qayıtmaz proseslər başlayıb. O qədər məsələlər ciddidir ki, mən düşünürəm ki, artıq heç kənardan nəyəsə ehtiyac, bəlkə də doğrudan hansısa bir dönəmdə kənardan bir müdaxiləyə filana, təhrikə, maliyyəyə filana ehtiyac ola bilərdi. Amma indi artıq elə bir proses başlayalım ki, xüsusilə bu prosesin də, bu baş verən hadisələrin də müəllifi elə o rejimin özüdür. Rejim son vaxtlar xalqa qarşı o qədər amansızlıq edir. Elə rəzil üsullarla divan tutur, elə murdar yöntəmlərdən istifadə edir ki, artıq xalqla bu rejimin anlaşması, barışması mümkün deyil. Və sanki, və mənə elə gəlir ki, necə ki, Rusiya bütün varlığı ilə Ukraynaya girdi daha, sanki özünü məhv eləmək üçün aparası çırpmalı idi, o pərvanə gedir, o işıq azad özünü yandırır. Bax, indi sanki, İranda rejim bunu edir. Məsələn, son günlər bilirsiniz, daha çox bu həbsxanalarda qadınlara qarşı xüsus edən zorakılıqlar. Bu son dərəcə iyrənc bir şeydir. Düzdür, indi bunu belə əsaslandırırlar ki, rejim bunu etməklə, o bilirik də bu, belə deyək, bu etirazlarda qadınlar həddindən çoxdur, fəaldılar. Yəni, bu qadınları çəkindirmək istəyirlər ki, bax, fəal olsanız, küçələrə çıxsasınız, siz həbs olunacaqsınız və sonra da sizi bu cəza gözləyir. Yəni, qadınların orada kütləvi zorlanması artıq dünyanın, demək olar ki, mən son günlər Amerikanın, Avropanın artıq çox ciddi deyək ki, etirazına səbəb olur və yeri gəlmişkən, mən düşünürəm ki, yəni biz Azərbaycan da cəmiyyət olaraq, dövlət olaraq buna qarşı çox ciddi etiraz bildirməliyik, etirazımızı etməli. Şəxsən mən çox bunu pisləyirəm, lənətləyirəm, yəni qadınlara qarşı bu cürə hərəkətlər edilibsə, bu böyük bir murdarçılıqdır, bu İslamın adına ləkədir, bu nə şiyəliyə, nə sünniliyə sığmayan bir, yaramaz bir şeydir. Yəni insan öz əhalisini, öz vətəndaşını, öz qadınını, öz anasını, bacısını, yəni belə bir təhqirə məruz qoyarmı? Bu insanlığa, bu ümumiyyətlə İranın üz ləkəsidir. Hətta bura qədər ola bilsin, bu İran rejiminin bəlkə də hansısa formada bir şansları var idi. Anlaşmaq, danışmaq, geri çəkilmək, nə bilim güzəşdir. Amma mən düşünürəm ki, artıq bu hərəkətlər, artıq bu rejimin qalmasını mümkünsidir. Bu elə taktikadır ki, qadın, hər qadın da ona etiraf edə bilmir də. Yox, artıq anlaşılan odur ki, bunu etiraf edən qadınlar var. Mən xüsusilə böyünləri artıq gördüm ki, ABŞ-ın da bir çox rəsmiləri, artıq Dövlət Departamenti zadı bu məsələləri araşdırır. Yəni, dəqiq məlumatları var, bu məlumatları onlar da yayırlar. Və mən hesab edirəm ki, da elə bir dönəm gəlib ki, bu məsələyə səssiz qalmaq olmaz. Bu artıq insanlığa qarşı olan bir cinayətdir. Bu insan haqlarının, məsələn, Avropada bir qadına təcavüz edəndə bütün dünya qalxır ayağa. İndi təsəvvür edin ki, İranda biz bilmirik nə qədər həbsdə, mən bilmirəm nə qədər qadınlar var. Amma bu artıq edilirsə, bu informasiyalardan anlaşılır ki, doğrudan da bu edilib. Çünki mən bilən o qadınlardan, yəni təcavüzə məruz qalanlardan hansısa çıxıb oradan, deyəsən xaricə çıxa bilib, qaça bilib və sonra o məlumatları yayıb, yəni onun özü də o təcavüzə məruz qalıb. Yəni bu informasiyalar artıq təsdiqlənir. Bu isə o deməkdir ki, bu rejimin artıq yaşamağa haqqı yoxdur, bir. İkinci, mən hesab edirəm ki, bu məsələ ilə bağlı, bu faktla bağlı əslində BMT
mütləq yığılmalıdır BMT. Bu insan haqlarının son dərəcə kobud şəkildə pozulmasıdır və İranla bağlı artıq beynəlxalq birlik çox ciddi tədbirlər görməlidir. Yalnız İran xalqının, o küçədəki o fədakar insanların öhdəsinə buraxmaq olmaz və o insanların əslində həm də bugünləri sepah silahlıları ilə, İran ordusu ilə üz-üzə qaldığını da nəzərə almaq lazımdır. Yəni bu əlyalın xalqı bu vəhşi qanıçər rejimdən qurtarmaq lazımdır. Bunun üçün mən düşünürəm ki, o BMT-nin də çox ciddi tədbirləri olmalıdır. Bəlkə də artıq dünya birliyi, yəni daha ciddi sanksiyalar barədə düşünməlidir. Və hansı variantlar ola bilər? Bilirsiniz, vaxtı ilə deyək ki, Səddama qarşı... Məsələn, böyük əksəriyyət deyir, İran parçalana bilməz. Bəzilər deyir, muxtariyyət yarana bilər, federal bir dövlət yarana bilər. Bəzilər deyir, rejim dəyişsə yetər. Bu indi bunu biz necə hansı variantlar ola bilər? Sən bu bax bu rejimlər dəyişəndə Sovetlər vaxtı ilə dəyişdi. Rejimlər dəyişəndə çox proqnozlaşdırılmayan nəticələr yaradır. Ola bilsin indi dünyanın hansısa güc mərkəzləri istəyir ki, bu rejim yəni köhnə rejim yenilənsin. Yaxud da farslar hakimiyyətdə qalsın, amma dini mollalar geçsin, başqa bir formada hakimiyyətə gəlsin. Amma bir məsələn, İranda bu qətliamları eləyənlər görüntüsü oldu da mollalarda. Əslində bunu kim edir? O sepahın generallarıdır da, İran ordusunun generallarıdır, hərbiçiləridir. Yəni bir o Fars milli hakimiyyəti ki var, o Fars milli hakimiyyətinin elitası bugün İran xalqına divan tutur. Sadəcə olaraq indi mollalar da o belə deyək onların ideoloji fikir babaları da, amma onlar bu günlər hətta ola bilsin ki, bu gün bəlkə də generallar mollalardan daha səlahiyyətlidir. Və biz nəzərə alsaq ki, ümumiyyətlə Sepahın bu gün etdiyi hərəkətlər, yəni sorğu-sualsız o dövlət içində dövlətdir. Həm gücdür, həm istihbaratdır, həm nə bilim ordudur və artıq son günlər nəyə görürük? İnsanları çox acımasız güllələyirlər. Artıq əvvəlki kimi deyək ki, xəbərdarlıq eləmək, dinç deyək ki, nümayişçilərlə biraz yumuşaq davranmaq yox. Çox sərt davranışlar var. Mən hətta bu gün rast gəldim, səhv etmirəmsə, artıq 469 nəfərə nə qədər insanın, vətən insan deyək ki, insanların öldürüldüyü deyilir. Onlardan da 63 nəfər uşaqdır. Və təbii ki, orada qadınlar, 17 mindən artıq insan həbs olunub. Və onun hətta bildiyim qədər 7 minə qədəri Azərbaycanlandı. Təsəvvür edin ki, az qalı o həbs olunanların belə çıxır ki, bir hardasa bir 40% qədər Azərbaycanlandı. Və hətta ola bilsin ki, heç bir çoxları bu və ya digər formada iştirak etməyə belə həbs edibdir. Çünki bunlar sanki o öncədən də profilaktik tədbirlər görürlər ki, bunlar Azərbaycan fəaldır, proseslərə katalizator təsir edə bilir. Ona görə insanların bəzən deyir, evdən belə gəlib aparırlar, həbs edirlər. Əlbəttə, hətta bu İran parlamenti bu yaxınlarda səhv etmirəmsə bir edam cəzasını da 15 min nəfər edam cəzasını tədqiq edilməsi ilə də bağlı bir qanun qəbul elədi. Yəni deməyəm odur ki, rejim artıq özünü o son güllələrini atır. Bütün o vəhşətini törədir, bütün vəhşiliklərini edir. Və xalq da yəqin o mübarizənin də bir mərhələsindən sonra qorxu itir, xof aradan qalxır. Artıq indi o anlaşım odur ki, xalq da qorxunu, ülkünü demir o ki, bir yana turlayıb. Bütün o rejim nə qədər çox sərt davranırsa, xalq da bir o qədər sərt təpki verir. Daha çox meydanlara çıxır, daha çox etiraz edir. Artıq onların o müqəddəs deyək ki, yerləri ki var, adamları ki var, nə bilim, bu rejimin də müqəddəsləşdirdiyi nələr ki var. Artıq o müqəddəs şeylər məhv edilir, yandırılır. Deyək ki, o Xameyninin evi yandırılır. Hətta Qumda bugün o dini məktəblər yandırılır. Nə bilim, bunların o Qasim Süleymanın şəkilləri yandırılır, heykəli dağıdılır falan. Yəni, rejimin o eykamları dağıdılır. Eykamlar dağıdılırsa, biz yadımızda da vaxt ilə dəyək ki, Kirovun heykəli, Leylin heykəli sürülürdü. Bu deməkdir ki, artıq o rejim bitib, era bitibdir. Hə, nə ola bilər? Nə ola bilər? Əlbəttə, burada ola bilsin, istəyərlər ki, bir demokratik İran olsun. Amma nəzərə alsaq ki, İran həm də bir xalqlar həbsxanasıdır. Təsəvvür edir ki, bir 40-45 milyonluq türk milləti orada öz dilində tədris alanmır, bütün azadlıqlardan məhrumdur, milli, mənəvi dəyərlərindən istifadə edə bilmir, yaralana bilmir. Yə belə bir şəraitdə şans yaranırsa, yəni bu rejim aradan qalxırsa, bu insanlar nə istəyəcək? Yalnız Azərbaycanlar deyil, türklər deyil, deyək ki, elə farsların özləri olsun. Və yaxud deyək ki, orada bəluşlar olsun, nə bilim, orada kürtlər olsun, ərəblər olsun. Yəni, bunlar bu 43 il bu Molla rejimi dönəmində, bir 54 ildə Şah dönəmində bütün haqsızlıqları görüblər. Və bunu fars siyasi elitası ediblər.
Yəni orada hakimiyyətə gətirən farslar edibdi. Yəni artıq onların mənəvi haqqı yoxdur ki, növbəti mərhələdə İran xalqına desin ki, yox da indi mollalar pis idi, farslar pis idi. Yox, indi biz gələcəyin yeni bir hakimiyyət quracağıq və daha ədalətli bir düzən gətirəcəyin. Qalın biz bir yerdə olaq. Yəni bu bax artıq bu 100 ilə yaxın İranda yaşayan millətlərin, yalnız insanların deyil, həm də millətlərin rastlaşdığı bu haqsızlıqlar, gördükləri bu belə deyək də insanlığa zidd idarə etmələr. Əlbəttə bu insanları mən düşünürəm ki, vadar edir ki, onlar düşünsünlər ki, hər bir ayrısın öz dövlətini qursun. Milli dövlətini qursun. Yəni bu milli dövlətlərini qurmağa bunlar bir növ öz xilası kimi baxır. Öz azadlıqlarını qoruma mexanizmi kimi baxır. Ona görə də mən düşünürəm ki, rejim çökərsə, ondan sonra orada hansısa bir federasyon, yaxud da demokratik bütöv bir İrandan daha çox İranın parçalanması, xüsusilə bu milli deyək ki, coğrafiyalara uyğun olaraq parçalanması dönəmi gəlir. Amma belə bir belə hadisələrdə dünya güclərinin də senarisi əhəmiyyətli rol oynayır. Mən Güney Azərbaycanla bağlı Güneydən olan siyasilərlə demək olar ki, hamısından danışmışam, müsahibələr almışıq. Hamısına o sualı verdim ki, bəs dünyanın baxışı necədir? Hər halda biri BMT-də işləyən Güneylimiz var, biri Ağ Evdə işləyir, biri başqa yerdə işləyir. Yəni onların münasibəti sanki o barədə danışmalı bir şey yoxdur kimi davranırlar. Yəni dünyanın gücünün proseslərin gedişatına bir əhəmiyyət ola bilərmi? Xatırlayırsa bir dəfə sizinlə müsahibə alanda da dedim, ilk günlərdə İran deyirdi Amerika bu biabırçılığa son qoymalıdır, yoxsa yaxın bir neçə ildə bütün İran türkcə danışacaq. Bu türkcə danışacaqla mı Amerikanı təhdid edirdi, hansısa bir vədələşməsi mi olub, ona görə İran indi də deyir ki, Amerika gərək müdaxilə edək. Başqa vaxt cümə namazlarında lənət deyirlər, indi nə oldu? Burada elə bir pişiyin quyruğu görünür də belə. Təbii. Burada model budur. Əslində bu rejimin arxasında həmin o qərbdə oturan güclərdir. Onlar bu rejimi yaratmaqla burada bir 70 milyonluq, 80 milyonluq bir cəmiyyəti bir növ təpki altında, nəzarət altında saxlayırlar. Onun inkişafına, iqtisadiyyatının yüksəlməsinə mane olurlar. Eyni zamanda İran bir türk dövlətidir. Yani nədən orada türk dilində təhsil almaq qadağan olunur? Niyə bir 80 min erməniyə bunu yasaq eləmirlər, amma 40 milyonluq, 45 milyonluq türk orada öz dilində təhsil ala bilməz? Hətta bu bəyənmədiyimiz Rusiyada 3 milyonluq, 5 milyonluq, 2 milyonluq millətlər belə öz dilində təhsil alır. Yəni burada nədir? Bunlar bir şeyi bilirlər ki, bir balaca İranda süni, qıraqdan himayə olunan siyasət dayanan kimi dərhal orada çoxluq, o təbii çoxluq, o pasionar çoxluq hakimiyyəti götürür. Bunlar da türklərdir. Bax, İranda bir türk dövlətinin, yenidən bir türk dövlətinin qurulmasını istəməyən bəli güclər var. Mən istisna etmirəm ki, istəyənlər də var. Çünki bu günləri türk birliyi əslində dünyaya bəlkə də lazımdır. Xüsusilə bu qərbə, o dünyanın o üst ağılına daha çox lazımdır. Çünki güclü bir Çin var. Hər gündə güclənir. Həm siyasi baxımdan, hərbi baxımdan, iqtisadi baxımdan dünya üçün getdikcə təhdidə çevrilən qərbə, Avropa, Amerika çox ciddi bir rəqibə çevrilən bir Çin var və buna qarşı əslində türklər qərbin böyükləri ən təbii müttəfiqləridir. Yəni onlar bu günləri bizim birliyimizin, bizim güclü olmamızın belə deyək, fərqindədirlər ki, bu onlara yalnız faydalı ola bilər. Zərər deyil. Çinin qabağına kimsə çıxmır. Təbii, Çinin qarşısına bir təbii sədd qurulur. Və eyni zamanda bu Zəngəzur dəhlizi özü nədəsində? Çindən Londona gedən ən qısa, ən səmərəli, iqtisadi baxımdan ən faydalı bir yoldur, bir xəttidir də bu. Deyək ki, o bir quşaq bir yol, bir kəmər bir yol layihəsidir. Çinin Avropaya çoxlu ticarət yolları var. İran üzərindən, Rusiya üzərindən. Amma bunlar bəziləri iqtisadi baxımdan səmərəli deyil, bəziləri coğrafi baxımdan böyük zaman alır, vaxt alır. Ən kəsə yol bax bu günləri o Azərbaycandan keçib Naxçıvandan Türkiyə və Türkiyədən də Avropaya gedən yoldur. Bu ən kəsə yoldur. Ona görə də bax bütün dünya bu günləri bu İranın Ermənistanın o isterikasını ciddiyə almır. Yəni bu yalnız Azərbaycana deyil, dediyim kimi bütün dünya lazımdır. Avropaya da lazımdır, Çinə də lazımdır. Bütövlükdə dünya lazımdır. Bu yol dünya üçün dediyim kimi ən səmərəli və ən kəsə bir kommunikasiyadır, bir logistikadır, bir yoldur. Amma mən düşünürəm ki, bax, İranla bağlı ola bilsin, bax, əslində burada bir rejim yaradılıbdır. Rejim vasitəsindən cəmiyyət idarə olunubdur. Rejimin bir formada mövcudluğunu, özünü qorumasını da təmin ediblər. Ona yəni imkan verilibdir. Düzdür, sanksiyalar, yəni onun nə çox güclü olmasını istəyiblər, nə də çox zəif olmasını istəyiblər ki, bu bir növ bu coğrafiyaya nəzarət eləsin. Artıq indi rejim doyub.
O coğrafyada doyub, insanlar doyub. Rejim artık buranı idare edə bilmir. Rejim indi artık sonuncu patronlarını atır, maskası yırtılır, saqqalını çıxardır, indiyə qədər dinlən, imandan danışan, haqdan, ədalətdən danışan insanlar artık öz vətəndaşını, öz insanını küllələyir. Yəni bugünə qədər üçüncü bir deyək ki, xortdan yaradırdılar, güya xaricdən kimlərsə gəlir, güya bunu Səudiyyə edir, güya Azərbaycan edir, güya başqası edir. Amma indi artıq nə Azərbaycanı, nə Səudiyyəni, nə Türkiyəni heç kimi qınamaq mümkün deyil. Çünki xalqla üz-üzə qalan bir rejim var. Yəni xalq görür ki, elə bu bədheybət, bu pis niyyət deyək, yaxud da bir şər gücün özü elə həmin bu rejimin özüdür. Ona görə də rejimin artıq gizlənməyə, arxasında gizlənməyə bir yer qalmayıb və onun qorucuları da onu artıq qoruya bilmir. Başa düşürlər ki, o öz belə deyək də bütün imkanlarını sərf edib, qutarıb, aşınıb, bitib. Yəni istismarın müddəti başa çatıb. Ona görə də məncə düşünürəm ki, indi ola bilsin, qətdə yenə çalışacaqlar ki, bir formada İranı bütöv saxlasınlar. Hansısa o dəyişiklikdə məsələn qərbə bağlı olan başqa bir siyasi elitanı gətirsinlər. Dövri də ola bilər də bu. Hə, amma məncə bu alınmayacaq çünki artıq bilirsiniz heç də hər şeyi nəzarətdə saxlamaq olmur. Xüsusilə xalqları, insanları. Ola bilər o müəyyən elitaları, müəyyən insanları ələ ala bilərsən, prosesləri yönəldə bilərsən. Makro prosesləri kontrolda saxlaya bilərsən, amma toplumu, cəmiyyəti milyonları eləmək olmur. Yəni onların, insanların Allahla bağlılığı deyək ki, daha güclüdür, nəinki o dünyanın üst ağlı ilə, dünyanın idarə edən güclərlə. Ona görə də mən düşünürəm ki, İranda böyük ehtimalla yəqin ki, o milli, bir milli özünə dərk də gedir. Bu rejimə qarşı mübarizə və əslində bütün millətlər, bütövlükdə İran əhalisi iştirak edir. Orada Fars da rejimə qarşıdır, Türk də rejimə qarşıdır. Amma bunun içində həm də o milli azlıqların, milli çoxluqların o canının ağrısı acısı var. Ha. O da paralel, onu da yaşayır. Yəni, bunlar başa düşürlər ki, bu rejim həm də bunların milli haqlarına, yəni farsların əgər dolanışığına, sosial vəziyyətinə, güzaranına, azadlıqlarına qəsb edibsə, qəsd edibsə, amma oradakı türklərin, oradakı ərəblərin həm də milli haqlarına qəsd edib. Dilində danışmağa qoymayıb, öz adını qoymağa qoymayıb, musiqisini, mədəniyyətini inkişaf elətdirməyə mane olub, müxtəlif bəhanələrlə bunun azadlığını məhdudlaşdırıb, bir insan kimi Allahın verdiyi azadlıqları belə bunlar qadağan ediblər. Ona görə də yəni insanların o bütün ağrısı, acısı ortaya çıxıb. Yəni vaxtilə Sovetləri o Qarbaçov da istəyirdi də bir dəyişsin. Bir deyək ki, demokratik bir dövlətə çevirmək istəyirdi, amma parçalandı, dağıldı, mümkün olmadı. Çünki bu Sovetlər də bir xalqlar həbsxanası idi. Bir balaca azadlıqlar olan kimi xalqlar qalxdı və hər xalq azad olmaq istədi. Bu imperiyadan çıxıb qaçmaq istədi. Bax, İranda da indi o xalqlar o İran imperiyasından çıxıb qaçmağa çalışacaq. Həm də bu siyasilərin çıxışları, bəzi dövlətlər var rəsmi qaydada görsən, nə qədər qlobal hal baş versə də reaksiya bildirmir. Ehtiyatlı davranır, yaxud da diplomatiyaya uyğun, o kodeksə uyğun davranır, amma Azərbaycan prezidenti Səmərqənddə açıq-aşkar İrana qarşı belə ultimativ bir fikir səsləndirdi ki, 40 milyondan artıq insan soydaşımız öz dilində yazıb oxuya bilmir. Bu da ona dəlalət edə bilməzmi ki, politoloji yanaşsaq, orada nələrinsə artıq anonsunu bildiyinə görə bu fikri deyir. İndiyə qədər niyə demirdi məsələn? Təbii, burada İran dövlətinin, indiki İran Molla rejiminin zamanının başa çatdığı əslində böyük bir çox makro deyək ki, parametrlərindən görünür. Ona görə də və eyni zamanda mən də hesab edirəm ki, əslində o dünyanı yönəltən güclərin də, üst ağılın da artıq planlarında indiki İran Molla rejimi yoxdur. Çünki bir yeni dönəmə, yeni dizayn olunan dünyaya yaramır, ayaqlaşmır, uçlaşmır. Ona görə də əlbəttə bir çox siyasilərin də o cümlədən Azərbaycan dövlət rəsmlərinin də bu çıxışları əlbəttə bu həm də bu informasiyanın olması ilə də əlaqəli ola bilər. Amma digər tərəfdən də Azərbaycan dövlətinin bir mənəvi məsuliyyəti də var, siyasi məsuliyyəti də var. Yəni mən hesab edirəm ki, dövlət başçısının bu çıxışı əslində təbiidir və hətta yubanıbdır. Yəni biz əslində 30 il bunu demişik. 30 il deyirdik ki, orada biz Azərbaycan küneydəki insanlara, qardaşlarımıza dəstək olmalıyıq. Biz onların burada gəlib oxumasına, yaxşı İranda ona şərait yaratmır, rejim qoymur. Heç olmasa biz ona dəstək olmalıyıq. Biz onları gətirib burada oxutmalıyıq. Ən azı heç olmasa istedadlarını, savadlılarını, ağıllarını. Məsələn, əslində bu illər ərzində bunu etməliydik. Çox təəssüf ki, müəyyən qədər eləyiblər. Müəyyən qədər olubdur. Universitetdə olub. Amma mən düşünürəm ki, biz bunu daha geniş miqyasda edə bilərdik və hətta onların bir çoxları, məsələn, pullu
pullu təhsil alırdılar, pul imkanları çatmırdı, maliyyə dəstəyi vermək lazımdır. Yəni Azərbaycan dövləti, mən hesab edirəm ki, indi etdiyi hərəkətlər ya çox normaldır, təbiidir. Üstəlik də indi bütün dünya bir yerdə bir bölünmüş haqlar problemi var. Orada da reaksiya var. Prezidentin şəkilləri, ümumiyyətlə Azərbaycanla biz biriyik, güney, kuzey, bax belə. Bilirsiniz, yəni bizə cəmiyyət, çox güvənir. Cəmiyyətin bir şeyi var da, insanlar, sadə insanlar səmimidirlər, sadə insanlar o təşəkkür etməyə bacarırlar. Yəni istənilən o bir yaxşı hərəkət, müsbət deyək ki, əməlin həmişə bir, yəni bu Türk millətinin axı canında bir ədalət var. Yəni o insanlar, o sən onu dəstək verəndə o əlbəttə onu görəcək və qiymətləndirəcək. Bəncə bu normaldır. Amma eyni zamanda dediyim kimi, indi Azərbaycan eyni zamanda həm də oradakı o insanların o 40-45 milyonluq türkün birbaşa məsuliyyətini daşıyır. Yəni onlara qarşı edilən o haqsızlıqlar, onların o pozulan hüquqları ilə bağlı əslində biz onları müdafiə etməliyik, onların təmsilçisiyik. Bu başqa cür də ola bilməz. Yəni mən deyirəm ki, bu günlərə mən hesab edirəm ki, artıq BMT-yə müraciət olunmalıdır. Düzdür, Amerika deyəsən belə bir təşəbbüslər də var. Mən bütün o düşünürəm ki, dövlətlər, özünü az çox hörmət edən dövlətlər, insan haqlarına dəyər verən bütün dövlətlər, İrandakı xüsusilə bu məhbuslara qarşı edilən bu vəhşiliklərə qarşı, bu vəhşiyyətlərə qarşı artıq dözməməlidirlər. İran məsələsi artıq BMT müstəvisinə çıxarılmalıdır. Və açıqı düşünürəm ki, İrana qarşı artıq çox sərt tədbirlərin görülməsi gündəmə gəlməlidir. Düzdür, indi o nüvə silahı ilə bağlı son vaxtlar Amerikanın, İsrailin hansısa məsləhətləşmələri var, falanları var. Əslində bu da bir məsələdir, bu da ciddi bir məsələdir. Yəni İranın nüvə silahı əldə eləməsi dünya üçün, region üçün də çox ciddi təhdiddir. Təbii ki, indi bunu çəkinmədən də deyir. Təbii, indi son vaxtlar xüsusilə bu onlar nüvəni orada uranı 60%-ə qədər zənginləşdirəcəkləri barədə artıq bildiriblər. Üstəlik də bildiyim qədər o bu nüvə agentliyi, beynəlxalq, yəni o qurum da son vaxtlar orada o İranın nüvə obyektlərinə buraxılmaması ilə bağlı öz narazılıqlarını bildirib. Yəni İrana demək olar ki, bütün parametrləri ilə artıq özünü belə deyək də sanki o hədəfə gətirib. Və həm daxildəki gərginliyi, həm o insanlara qarşı aparılan belə deyək, həyata keçirilən o şiddət, verilən cəzaların aşırı olması, əndazəsiz olması, eyni zamanda qonşu ölkələrlə son vaxtlar bu yaşanan belə deyək də bu gərginliklər, bütün bunlar hamısı əsas verir deyək ki, artıq o İran dövlətinin sanki o sistemi pozulub, o bəzən deyirlər, mozqu, bir kompüter sistemi sanki zədələnibdir. Artıq bir tənzimlənməyən, nizamlanmayan və dünya üçün təhlükə çevrilən bir dövləti görürük. Və mən düşünürəm ki, artıq İranın yeniləşməsi zamanı gəlir. Qaçılmazdır. Bəs bu Rusiyada baş verənlərlə, Rusiya-Ukrayna cəbhəsi, İranla, bunlarda bir paralellik ola bilər, yoxsa hansı ayrı-ayrı formada təbii olaraq baş qaldırıb? Məncə Çin də siyahıdaydı, Çinlə nəsə yan keçdi. Aydın. Yan keçən kimi görünür ən azı. Amma İranda da, yəni əsas baş ağrısı olan bu üç dövlət idi. Doğrudur. Yəqin ki, bu da təsadüfü deyil. Ümumiyyətlə, bunlar avtoritar dövlətlərdir və uzun zamandakı dünyanın, xüsusilə bu qərb dünyasının avtoritar rejimlərlə bir mücadiləsi var. Avtoritar rejimlərin aradan qaldırılması zərurəti deyilir. Açığı, bu avtoritar rejimlər elə yaxın dövlətləri də daimi sıxır, daimi təzyiq altında saxlayır. Məsələn, Azərbaycan, biz onu hər zaman hiss eləmişik. Baxın, mələk ki, biz 30 ildir müstəqilik, biz 30 ildə bu Rusiyanın, İranın daim təhdidini və buradakı azadlıqlarımızın məhdudlaşmasında birbaşa və dolayısıyla rolunu görmüşük. Yəni, bu günləri biz yaşadığımız bütün o məhrumiyyətlərdə həm Rusiyanın, həm İranın kifayə qədər payı var. Yəni, bu rejimlər, bu avtoritar dövlətlər yalnız öz ölkəsini, öz əhalisini deyil, qonşu ölkələri də, region ölkələrini də bir növ daim gərgini içində saxlayır, onlara da bir növ zərər vurur, onlara da bir növ sıxıntı ilə yaşamını, azadlıqlarının məhdudlaşmasını şərtləndirir. Ona görə də üstəlik, İndi açıq yenə o da ciddi məsələlərdən biridir ki, bugün Qərbin, Amerikanın, Avropanın ən ciddi rəqibi, NATO məsələn bunu açıq artıq bəyan elədi də bu 21-ci ildə toplandıda, bunların ən ciddi rəqibi, hədəfi, düşməni Çindir. Çinin də ayaq üstə qalmasında, güclənməsində Rusiyanın və İranın xüsusi rolu var. Yəni bu avtoritar dövlətlər həm də bir-birinə yer düşəndə dəstək verirlər. Necə ki, indi İran puallarla Rusiya kömək eləyir. Şər üç bucağı da deyirlər. Ona görə də mən hesab edirəm ki, yəni Rusiya ilə İranın artıq hədəfə gəlməsi və sıradan çıxarılması prosesi başlanıb.
Başdan bizdən Rusiya artıq bu prosesin içindədir. İran da o mərhələyə girir. Və sadəcə olaraq Rusiya düzdür, daxildəki o münaqişələri, xalq ayaqlanmasını önləyə bildi, qarşısını ala bildi. Amma Ukraynada Rusiyanın deyək ki, rastlaşdığı təhlükə yaxud da Rusiyanın belə deyək, aldığı zərbə o qədər güclüdür ki, o qədər həm effektivdir ki, o artıq belə deyək, Ukrayna üzərindən artıq biz Rusiyanın getici zəiflədiyini və nə vəziyyətə düşə biləcəyini ehtimal edirik. Yəni, amma İranda bir qədər bu model biraz fərqli oldu. Burada İran düzdür, Azərbaycanı hədələyirdi, sonra Səudiyyəni hədələyirdi, həm Türkiyə ilə sərhəddən müəyyən problemlər yaratmağa çalışırdı. Amma biz görürük ki, orada daxildə bir etirazlar başladı, xalq ayaqlanması başlandı. Yəni, mən düşünürəm ki, Rusiyanın indi bu biraz böyükdür. Dağılması, nə bilim o, sıfırlanması böyük zaman alır. Amma İrandakı bu prosesin həm içəridən, həm də qıraqdan paralel getməsi İranın da demək olar ki, dağılmasını, İranın da sıradan çıxmasını sürətləndirir. Əslində, yeni dünya düzənində mən düşünürəm ki, indiki Rusiyanın və İranın yeri yoxdur. Onu bir dəvə də demişdiniz. Onda belə başa düşmək olarmı ki, Çin artıq o qlobal güclərin şərtləri ilə razılaşdığına görə neytral qaldı. Qaldı demək olarsa. Çin bunlardan fərqli olaraq doğrudan çox böyük gücdür. Çin, məsələn, İranda, Rusiyada dəki daxil azadlıqlar yoxdur. İqtisadi tərəqqi yoxdur. Amma Çin dünyanın ən böyük iqtisadi gücüdür. Artıq bir nömrəli iqtisadi gücüdür. Üstəlik, Çinin əhalisi həddindən çoxdur. Çin, məsələn, bu günləri Rusiyanın, İranın, lap belə deyək, sərhədlərini açsan belə dünya üçün bir təhdid deyil. Amma Çinin sərhədini açsan, dünya elə Çinlərin ayağının altında qalar. Milyard yarım insan, bu çox böyük potensialı var. Çox böyük sənaye üstüdür. Böyük, çox böyük sənaye deyək ki, məkanıdır. Dünyanın biz bilirik də əksər böyük şirkətləri, firmaları öz məhsələrini orada qurub, öz istisalını orada həyata keçirir. Yəni, Çin üstəlik də bugün orada bir vahid mərkəzdən idarə olunan, yəni Çin iqtisadiyyat orada azadlı, çox hüquqlatlıdır, amma siyasi hakimiyyət vahiddir, monopoliyadır. Orada Komünist Partiyasının monopoliyası var. Tək partiyalı sistemdir, bəli. Yəni, siyasi rejim, deyək ki, bu komünist rejimidir, demokratiya yoxdur, amma iqtisadi həyatda azadlıqlar var. Yəni, insanlar nə ilə istəsə məşru ola bilər, yəni iqtisadi azadlıqlar tanınıb. O da əslində bu Deng Xiaopinin islahatları nəticəsində baş verdi də. Bu islahatlar nəticəsində Çin gücləndi, Çində böyük deyək ki, sənaye imkanları, istehsal yarandı, əhali varlandı. Nəticədə, yəni onu demək istəyirəm ki, bugün Çin çox böyük bir gücdür. Birdən-birə üzərinə gediləcək bir güc deyil. Üstəlik də Çinlilərə həmişə onların bir pasifist siyasəti var. Onlar çox nə edirlərsə altdan edirlər, gizlin edirlər. Üzdə həmişə sülhpərvər kimi görsənirlər, yumuşaq görsənirlər. Yəni bunlar elə bir siyasət yeridirlər ki, bəhanə vermirlər. Yəni bugün İran deyək ki, nüvə silahı ilə təhdid edir, Rusiya Ukraynaya hücum edir. Bir növ bəhanə verdilər də dünya. Amma Çin hətta görsünüz Tayvan baxmayaraq ki, Tayvanlılar da milliyyətcə çinlilərdirlər. Amma Tayvan bilirlər ki, Qərbin orada marağı var, Yaponiyanın marağı var, Amerika bir mənalı Tayvanın arxasındadır. Tayvanlılar özləri belə Çinlə birləşmək istəmir, Çinli olmalarına rəğmən filan. Məsələn, Tayvana belə siyasətdə bugün çox yumuşaq bir siyasət yeridir, düzdür. Ardıcıl siyasət var, deyirlər ki, enində sonunda Tayvan birləşməlidir. Yəni, bütün Çinlilər bir yerdə olmalıdır filan. Amma bunu da belə o beynəlxalq konjunkturanı nəzər almaqla edirlər ki, yəni onlar başa düşürlər ki, Tayvana qarşı açıq bugün hansısa bir hərbi müdaxilə filan olarsa, Amerikanın, Yaponiyanın, digərlərinin deyək ki, o qəzəbini özlərini çəkmiş olarlar. Yəni, onların müəyyən addımlar atmasını şərtləyir. Yəni, bunu da etmirlər. Deməyim odur ki, yəni, Çin özü də çox səliqəli, çox ağıllı, ardıcıl bir siyasət aparır. Amma Çin, əbəldə, üstəlik də Çin bir dəqiq ordusunu gücləndirir. Hərbi dəniz donanmasını gücləndirir. Çin dünyanın, məsələn, supersonik bu silahların, raketlərin istehsalında bugün Rusiyadan sonra ən çox önə gedən Çindir. Hətta Çinin bu sahədəki uğurları Amerika Birləşmiş Ştatlarını belə qabaqlayır. Bir sıra silahların, yeni silahların, xüsusilə bu yeni dövrün, yeni texnologiyanın tətbiqi ilə yaranan silahların bugün istehsalçısı yenə Çindir. Yəni, deməyim odur ki, Çin həm də güclü bir hərbi siyasi bir dövlətdir. Yəni, qərb də başa düşür ki, birdən-birə Çin üzərinə getmək olmaz. Eyni zamanda Çin də dediyim ki, ona bəhanə vermir və bir formada qərblə, Avropa ilə
əməkdaşlığını, ticarətini davam etdirmək istəyir. Məsələn, Çinin dəki Avropa ilə ticarət dövrəsi hardasa 500 milyarddan çoxdur. Yəni Çin bütün varlığı ilə həm də başa düşür axı bu ticarət əlaqəsinin davam etməsi onun varlanması deməkdir. O istəmir ki bu məsələn bir iş Avropa ilə Amerika ilə məsələn ən böyük onun dəki ticarət ortağı Amerikadır. Səhv etmirəmsə Çinin 40%-ə qədər dəki satış tərəfdarı Amerikadır. Yəni o faizdə qeyri dəqli ola bilər amma yaxınlarda rast gəldim, hardasa rast gəldim belə bir rəqəmə. Yəni deməyim odur ki, Amerika ilə, Avropanın və Çinlə çox ciddi ticarət əməkdaşlığı var. Yəni onlar da Çindən asılıdır. Çin də onlardan asılıdır. Ona görə də yəni bunların belə birdən-birə üz-üzə gəlməsi, toqquşması real deyil, amma ona hazırlıq gedir. Yox, ümumiyyətlə belə bir fikir var deyir, danışığa gedəndə məcazi mənada, biraz da lətifə kimi. Rusiya deyir ki, mən nə deyirəm o olacaq. İran danışığa gedəndə deyir, mənim qazancım nədir burada? Çin amma deyir ki, siz necə deyirsiniz elə edək. Amma əslində, yəni dediyi söz budur, diplomatik dediyi budur. Əlbəy, bir sona yaxınlaşaq, bir sual da verim. Hazır ki, qarışıq dünyamızda proseslərindir, hələ ışıq görünmür, sonu necə olacaq. Bu gedişatda qardaş Türkiyənin rolu hardadır, nə qədərdir? Aydındır. Türkiyə, mən düşünürəm ki, bugün dünyada ən ağıllı, ən ölçülü, biçili siyasət aparan 3-4 dövlətdən biridir. Xüsusilə biz bu Rusiya, Ukrayna qarşı durmasında gördük. Çox çalışdılar ki, bax, Türkiyəni bu sanksiyalara qoşsunlar. Çox çalışdılar ki, Türkiyə ilə Yunanıstanı toqquşdursunlar. Çox çalışdılar ki, Türkiyəni PKK ilə başını qatsınlar. Və hərçənd də bütün bunların da hamısı baş verir və edirlər. Eyni zamanda Türkiyənin də ki, Ağdənizdə, məsələn, o xüsusilə bu neftlə, qazla bağlı bir sıra proyektlərdən qıraqda saxlamaq istədilər. Orada Yunanıstan, Misir, Yunanıstan, İsrail birlikləri var idi, əməkdaşlığı var idi. Yəni çalışırlar ki, Ağdənizin karbohidrogen ehtiyatlarını Türkiyənin iştirakı olmadan çıxarsınlar, daşısınlar və s. və ilaxır. Amma bax, Türkiyənin məhz apardığı düzgün, ağıllı siyasət bütün bu niyyətləri pozur. Bütün bu niyyətləri pozur və xüsusilə son vaxtlar görürük, İsrail ilə Türkiyənin münasibətləri normallaşır. İsrail ilə təbii ki, bu günləri Amerikanın münasibətləri dünyada bir çox, xüsusilə bu yaxın şərqdə, Orta Doğudakı bir çox məsələlərin, böyük projelərin belə deyək, müəyyənləşməsində biz bilirik ki, İsrailin kifayət qədər ciddi rolu var. Yəni, Amerikada, dünyada Yahudi lobbisi, əlbəttə dünyanın bir çox məsələlərində aparıcı rol alır. Yəni, bu baxımdan Türkiyə ilə İsrailin münasibətlərinin normallaşması əslində bax, o müstəvidə də Türkiyə üçün yarana biləcək bir sıra narazıçılıqları aradan qaldırır. Eyni zamanda mən düşünürəm ki, Yunanıstanda indi seçkilər mən bilən olmalıdır və ola bilsin bu seçkilərdən sonra oradakı vəziyyət dəyişəcək və Türkiyə üçün olan narazıçılıqlar bir qədər də azalacaqdır. Çünki indiki Yunan müxalifətinin mövqeyi fərqlidir və xüsusilə də son vaxtlar onların dinlənilməsi ilə bağlı, falanla bağlı çox ciddi Yunanıstanın içində problemlər yaşandı və bildiyim qədər artıq onların hakimiyyətə gəlmə şansları falanları var və onlar Türkiyə ilə münasibətlərini fərqli bir müstəvidə qururlar. Və açığı o da heç kimə sirr deyil ki, Yunan düzdür, uzun illər Yunanıstan Osmanlının içində olubdur. Bu millətlərin kifayət qədər yaxınlığı var, münasibətləri var. Və axı Yunanıstanın imkanları da o deyir ki, Türkiyə qafa tutsun, onunla mübarizə aparsın. Mən düşünürəm ki, burada daha çox həm Yunanlılardan istifadə etmək, həm də bir formada Türkiyənin başını qatmaq məsələsi var idi. Xüsusilə son vaxtlar bu İraq-Suriya ilə bağlı məsələlərdə çalışırlar ki, xüsusilə bu PKK məsələsində çalışırlar ki, Türkiyənin başını daha çox qatsınlar. Xüsusilə oradakı o qərbin o projesi ki var, o PYD-dən bir PKK PYD-dən ibarət bir nəsə qurulmaq istəyir və əlbəttə Türkiyənin xüsusilə bu İstanbulda baş verən o terror məsələsindən sonra xüsusilə o hadisədən sonra artıq qərbdəki o əleyhdarların səsi bir az da azaldı. Yəni indiyə qədər bu onu açıq müdafiə edənlər artıq bu PKK terror hadisəsindən sonra o qədər də onu açıq edə bilmirlər. Yəni mən düşünürəm ki, Türkiyə çox ağıllı, düzgün siyasət aparır. İrana münasibətdə də məncə Türkiyə daha təmkinlidir. Yəni İran dövlət ağlı artıq məncə özünü idarə edə bilmir.
İranı belə idarə edə bilmir. Amma Türkiyə tərəfi əksinə daha təmkinli davranır və İranın da bəncə davranışlarına bəzən çəki düzən verməyə çalışır. Və biz dəfələrlə görmüş əslində vaxtilə İrana qarşı o böyük sanksiyalar olanda, hətta İranın vurulması ilə bağlı BMT-də məsələlər qaldıranda belə o vaxtlar belə Türkiyə çalışmışdı ki, o təhlükənin qarşısını alsın. Amma təəssüf ki, İran bunu dəyərləndirəmədi, qiymətləndirmədi və xüsusilə İranda yaşayan bu 45-50 milyonluq Türk millətinə İranın apardığı siyasət, etdiyi düşmənçilik belə deyək də, ən azı Türkiyənin o yaxşılıqlarının müqabilində bunu etməməli idi. Və düşünürəm ki, İran onun təbii ki, cəzasını da alacaqdır. Bu Molla Fars rejimi də onun mütləq bəhrəsini dadacaq. Və yəni mən xüsusilə də Azərbaycanla bağlı, Türk dövlətləri ilə bağlı, ümumiyyətlə Azərbaycanla bağlı son sual kimi onu vermək istəyirəm ki, bu sərhəddə, Qarabağın özündə, gündə Paşinyan gap A rolunda gedir, gap B rolunda gedir ki, indi deyir mən nə bilim Makron olmasa gedə bilmirəm. Sən bir şəxsiyyət olaraq dövlət başçısan da, adamın özün bir qərarı olar. Təbii ki, hər bir dövlət başçısı kimdənəsə məsləhətləşə bilər. Amma sən burada uşaqcasına deyirsən ki, Makron gəlsə gələcəm, gəlməsə yox. Demək sən öz dövlətin maraqlarını ifadə edə bilmirsən, qoruya bilmirsən. Yəni bütün bu proseslər axır ki, insanlar çox yoruldu. Müharibədən daha çox yoruldu ki, bu gah belə, gah belə. Xüsusən də hələ ki, insanlarımız o yerlərə köçə bilmir deyirlər, hələ böyük təhlükələr var. Bax, bu gedişat nəyədir? Düşünürük ki, bəzən deyirlər ki, mart ayı, aprel ayına qədər Ukrayna-Rusiya müharibəsi hansısa bir formada bitəcək, ondan sonra artıq hər şey sakitləşəcək. Belə deyənlər də var, onunla bağlıdır, yoxsa yox. Yəni, ardıcıl çeşitli suallar çoxdur. Səhbu bəy, mən elə gəlir ki, Rusiyanı bitirməyincə, bitirmədikcə Ukrayna-Rusiya savaşı bitməyəcək. Biz indi hələ ki Ukrayna ərazisində görürük bu qarşı durmanı. Əlbəttə bu prosesin uzanması üçün Rusiya dəlindən gələn edir. Xüsusilə Ukraynada bu enerji sistemlərini dağıdır ki, əhali soyuqda qalsın, əhali barışa hökuməti məcbur etsin, Ukrayna Rusiya ilə barışsın. Amma məncə dünya birliyi buna imkan verməyəcək. Çünki Rusiya ilişib. Və onlar heç bir halda Rusiyanın bu şeydən çıxmasını, bu düşdü ən az çıxması istəmir. Yox, bütün hallarda mən düşünürəm ki, yəni Rusiyanın özdə bir şeylər var da, son vaxtlar biz görürük, artıq raketləri də tükənir, İrandan aldığı dronlar da uca bitdi. Bir azdan yəqin ki, hətta ordusunu belə silahlandırmaq imkanı olmayacaq. Mən onu hər zaman demişəm ki, Rusiyanın mən ona görə burada məğlubiyyətini görürəm ki, Rusiyanı güc edən, bugünə qədər Rusiyanı var edən güclər bugün Rusiyanın qarşısındadır. Bugün həmin güclər artıq Ukraynadadır. Ona görə də mən bilirəm ki, burada Rusiyanın, bunu hətta bizim söhbətimiz olub, hətta müharibədən öncə mən deyirdim ki, müharibə olacaq və onda deyirdim ki, Rusiya dağılacaq. Yəni, Rusiyanın başqa perspektivi yoxdur. Çünki Rusiya doğrudan da bu 300 illik dövründə, yəni ona bir imperiya olmaq şansı verdilər. Amma ədalətli bir imperiya ola bilmədi. Və dünyada olub da İngilislərin imperiyası olub, Avstriya-Bacarıstan imperiyası var, Alman imperiyası var, Fransızların var, Türklərin var. Yəni bu imperiyaların yaxşı pis nümunələri var. Amma ən pis nümunəni Rus imperiyası qoydu ortaya. Ən əzazil, ədalətsiz, adil olmayan və üstəlik də mütərəqqi olmayan, inkişaf edə bilməyən, hətta bir çox hallarda çox birisi maraqlı nədir? İmperiyanın özü əsarət elədiyi, işğal etdiyi xalqlardan daha geridədir. Daha geri zəkalıdır. Mədəniyyəti daha geridir. Hətta, məsələn, Pripaltika xalqları uzun ilə SSR-də onlar barışmadı. Onlar deyirlər ki, biz bunlardan daha üstünük. Yəni, bu imperiya ağlı imkan vermədi ki, o öncül olsun. Önə çıxsın, inkişaf etsin və bu xalqları da bir formada razı sala bilsin. Ona görə də mən düşünürəm ki, bugün necə ki, bu imperiyadan çıxan post-sovet ölkələri var. İndi bütün varlıqları ilə, çabaları ilə Rusiyadan qaçmağa, qurtulmağa çalışırlar. Biri Avropa ilə, məsələn, bir səs tez qaçdı, getdi, girdi NATO-ya. Nədən? Məsələn, Pribaltika Respublikaları nədən NATO-ya girdi ki, özünü qorusun. İndi Ukrayna çalışır, qaçmaq istəyir Rusiya yapışıb qıçından. Moldaviya çalışır. Ya indi onu bir dəqiqə onu da orada da enerji krizini orada da yaradıbdı. Eyni zamanda deyək ki, Güney Qafqaz, Gürcüstan qaçmağa çalışır. İndi Ermənistan, hətta bax Ermənistan təsəvvüründəki bir Rus proyektidir də. Bu Ermənistan dövlətini Ruslar yaradı. Oradan buradan gediblər dünyada nə qədər avara erməni var, hamısını yığıb gətiriblər, onlara bir dövlət qurublar burada. Burada biz bilirik də, tarixi bilirik də ki, o Qribayedovun xatirələrindən bilirik. Nikolay, nə bilim, Rus çarları nə qədər qızıl xəşdiyib, qızıl bul xəşdiyib ki, verməniləri oradan buradan haraba ilə daşıyıb gətiriblər. Yəni, hətta haraba ilə daşıyıb gətirdikləri ermənilər
dövlət qurduqları ermənilər belə bir gün rusların yanında durmaq istəmir. Bax, sizin elə sözünüzün qüvvəti bir gün demir ki, orada Putin olsun. Paşinyan belə deyir ki, Makron varsa mən də gedirəm. Yəni artıq bu mesaj verirlər ki, biz Avropanın yanındayıq, biz qərbə gedirik, biz Rusiya ilə deyilik. Və əlbəttə Türk Respublikaları. Bu gün hələ Rusiyanın bir və ya digər belə deyək, o pəncəsindən qurtula bilməyən bu Türk Respublikalarıdır. Bu gün bunlar da bütün çabaları ilə çalışırlar ki, qurtulsunlar. Və çox normaldır. Amma mən demək istəyirəm ki, bu hələ bizim gördüyümüzdür. Görmədiyimiz odur ki, Rusiyanın içindəki o onlarla ki, xalqlar var. O, səhv etməmsə, 60 neçə dənə orada muxtar qurumlar var da. Bu gün o muxtar qurumlar özləri qaçıb qurtulmaq istəyir. Rusiyadan canlarını qurtarmaq istəyir. Bax, bu gün o Başqırdistan, Tatarstan, nə bilim, Buryatlar falanlar, bunlar hamısı bu günləri bir formada Rusiyadan qurtulmaq istəyirlər. Çünki Rus imperiyası ədalətli imperiya deyil. Adil idarə etmə yoxdur. Yəni burada o milli maraqları, o müstəmləkə nə olur? Belə deyək də bir ölkəni gedib işğal eləyəndə onu məhv etməzlər ki. Lap bunu müstəmləkə çevirmisən. Da onun dərisini də soymalı deyirsən ki, heç olmasa o xalqların da biraz haqqını tanımalısan, onları da yaşatmalısan. O düzdür, istismar da edəcəksən, onu da sümürəcəksən. Amma bu xalqlara da gərək bir şey qoyasan da. Amma ruslar o qədər əzazilliyə ediblər ki, qısası bax Rusiyanın içindəki bütün bu xalqlar belə oradan qaçmaq istəyir. Yəni bir balaca Rusiyanın indi gözləyirlər. Bu Ukrayna da biraz da qoy zəifləsin. Birazdan biz artıq görəcəyik Rusiyanın içindən dağılmalar başlayacaq. Azərbaycan da əslində Rusiyadan qurtulmağa çalışır və Azərbaycanın bu gün qurtulmasında ən böyük əlbəttə rol Türkiyə ilə bir yerdə olmasıdır. Türk dövlətləri ilə bir yerdə olmasıdır. Düzdür, indi bu Türk dövlətləri ilə bağlı fərqli fikirlər var, tənqidi fikirlər var. Başa düşürəm. Anlayıram. Amma bu mərhələdə belə olur da. İndi məsələn Avropa İttifaqında bu günləri monarxlar da var, demokratik hamısı cümhuriyyət deyir ki, hətta Avropanın özündə belə bu gün Norveç özü bir krallıqdır, Böyük Britaniya özü bir krallıqdır, İspaniya özü bir krallıqdır. Yəni orada da az qala onlarla krallıq var, monarxiyalar var, irsi hakimiyyət var. Hansı ki, indi bizdə indi heç olmasa adı cümhuriyyətdir də, indi özü hələ cümhuriyyət dəyərləri ilə yüklənməsə də, lab Orta Asiya cümhuriyyətlərində olsun. Və mən onu bir daha deyirəm ki, bugün Azərbaycanda da Orta Asiyada olan idarə etmə Moskva müstəmləkəçiliyi ilə bağlıdır. Rusiya müstəmləkəçiliyi ilə bağlıdır. Və bu Rusiya müstəmləkəçiliyi burdan qalxanla qalxmağı ilə biz görəcəyik. Burada çox şeylər dəyişəcək. Yəni mümkün deyil. Yəni bu mütləq belə olacaqdır. Bu günləri bax bu coğrafiyadakı bu idarə etmənin ədalətli olmaması, sosial olmaması, xalqın xeyrinə olmamasının ən başlıca səbəbi, ən gizli səbəbi Rusiyanın burada hələ də faktiki ağalıq etməsidir. Hələ də buranı müstəmləkə kimi istismar etməsi, sümürməsidir. Və əlbəttə mən düşünürəm ki, bax bu Türk dövlətlərinin bir araya gəlməsi getdikcə Rusiya qarşı dirənmə gücü də verir. Üstəlik də əlbəttə burada Türkiyənin olması çox önəmlidir. Çünki Türkiyə bir Türk dövləti olmaqla yanaşır, həm də bir müasir Türk dövlətidir. Bir cümhuriyyət dəyərlərini özündə daşıyan Türk dövlətidir. Əgər dünənə qədər bizim belə deyək də o nümunə götürdüyümüz Rusiyada bir avtoritar rejim idisə, deyir o aşk gördüyünü çağırır. Amma bu gün axı indən belə bizim o bircə yol aldığımız dövlətlərin önündə gedən Türkiyədə bir cümhuriyyət dəyərləri var. Mütləq nüfuzu da var. Yəni o Türkiyədəki cümhuriyyət dəyərləri mən əminəm ki bu Türk dövlətlərinə sıçrayacaq. Onu demək istəyirəm. Mütləq o cümhuriyyət dəyərləri bura gələcək və həm də açığı bir şey də bilmək lazımdır. İndi xalqın özünün də biz millət olaraq, xalq olaraq da biz o azadlıqlarımızı, sosial ədaləti, cümhuriyyət dəyərlərini, demokratiyanı istəməliyik, çalışmalıyıq. Yalnız bunu kiminsə ənam kimi verməsini arzulamaqla deyil. Yəni cəmiyyət olaraq da buna doğru çalışmalıyıq. Yəni mən hər halda hesab edirəm ki, bu yeniləşən, dizayn olunan bu dünyada bizim yerimiz o Türk dövlətləri birliyindədir. Biz bir Türk milləti olaraq bir siyasi birlik, güclü bir millik yarada bilsək, həm dünyanın o böyük güclərindən, o böyük baskılarından qoruna biləcəyin. Həm də bu Türk cümhuriyyətlərinin içərisinə demokratiya gələcək. Cümhuriyyət dəyərləri gələcək. Çox sağ olun Əli bəy. Elə deyirsiniz cəmiyyət, düşünürəm ki, cəmiyyət də bunu anlayır artıq ki, yəni o Türk dünyasının bir yerdə olması, demokratikləşməsi bu çox yaxşıdır. Elə bu nikbinliyi ilə də verilişimizi bitirək, çox maraqlı oldu. Əli bəy o qədər gözəl danışdı ki, mən elə necə deyim, əlavə suallar verməyi saxladım ki, qoy danışsın. Çünki içimdə olan suallara sanki cavab verildi. Belə dəyərli dostlar, daha bir maraqlı verilişimizi başa çatdırdıq. 1 saat, 55 dəqiqə daha bir yerdə olduq. Və düşünürəm ki, Əli bəyin danışdığından ənənəvi olaraq həmişə olduğu kimi yenə də maraqlı nüanslar əldə edə bildiniz. Sağ olun, salamat qalın, kadr arxasından çəkinməyin.